Cinema Radio, Cinema Radio, Cinema Radio. Dost Sinema rubrikasının bugünkü konağı ekranda Elaha Vahid'in obrazını yaratmış Azerbaycan Respublikası'nın emektar artisti, rejissör, aktör, çok istedadlı bir insan. Hazırda Şuşa Dövlət Musiqili Dram Teatrının baş rejissörü Lohman Kerimov'dur. Hoş geldiniz. Çok sağ olun. Çok istedadlı sözünü elə dediniz ki, mən özüm hakkında fikirləşdim ki, mən yani doğrudan çok istedadlıyam. Teşekkür ederim. Bu illər ərzində siz bunu məncə sübut eləmişsiniz. Teşekkür ederim. Lohman Bey, önce ben sizin geçmiş ad gününüz, yübileyiniz münasibetiyle tebrik ederim. Size can sağlığı arz ederim. Minnettarım, çok sağ olun. Dikkat bize göre. Lohman Bey, düşünürüm ki bugün biz birçok dinleyicilerimize o perde arxası məqamları da açıqlayacağız. Sizin səhnə yolunuzdan, ekranda neler yaratmışsınız onlardan da danışacağız. Mən... İstərdim elə Əlağa Vahiddən başlayaq. Biz niyə görə böyük Qəzəl xanımız elə Əlağa Vahid deyəndə sizin obrazınızı təsəvvür edirik? Bu kinoda obrazın möhürünü vurmağınızdan irəli gəlir yoxsa başqa hansısa ustad sirlər var? Yox, indi mən o dərəcədə deyə bilmərəm ki, ustad sirləri möhür vurmuşam deyə bilmərəm, amma onu bilirəm ki, Allah Şahmar Ələkbər və rəhmət eləsin Respublikamızın xalq artistinə. Heyf, çox heyf ki, çox gənc yaşında getdi, 48 yaşında və Allah ona rəhmət eləsin, Allah Əliyağa Vahidə rəhmət eləsin ki, xalqımız üçün belə bir şair olub, xalqımızın sevdiyi şair olub və sevilən şair haqqında, Qəzəlxan haqqında film çəkmək sevimli sənətkarımız Şahmar Ələkbərov tərəfindən yaranan bu ideyaya dair oldu ki, uğurla başa gəldi və buna görə mən hər ikisinin ruhuna rəhmət oxuyurum. Təbii ki, mən və filmdə işləyən texniki heyətdən tutmuş, rəhbər heyətdən tutmuş bütün aktyorların zəhməti vardı burada, hamının zəhməti vardı. Bundan başqa, yəqin siz bilirsiniz ki, o dövrlər biraz çətin dövrlər idi. Ölkəmizdə, şəhərimizdə komendant saatları idi və heç yanda şərait vermirdilər filmin çəkilməyinə. Və bu şəraiti yaradan insanlar vardı ki, mənim tanıdığım, tanımadığım gedib icazələr alırdılar çox böyük çətinliklərlə. Bu film ərsəyə gəldi. Filmin ərsəyə gəlməyində çox böyük əziyyətlər oldu. Yəni, əziyyət nədən ibarət idi? Həm texniki tərəfdən o vaxt biraz bəsit idi bizim Azərbaycan film kino studiyası. Yəni, kameraların sayına görə, səs aparaturasına görə, işığa görə, o böyük çətinliklərin içində bu film yarandı və film, deyim ki, 2 il ərzində çəkildi, istər Bakıda, istər rayonlarımızda və Əliyağa Vahid haqqında film çəkiləndə mənim yadıma gəlir ki, hara gedirdiksə orada çox böyük şərait yaradırdılar, çox böyük diqqət göstərirdilər ki, Əliyağa Vahid haqqında film çəkilsin. Bu Əliyağa Vahid olan hörmət idi və o vaxtlar sosial şəbəkə dövrü deyildi və hamı bilirdi ki, Şahmar müəllim də xəstədir, xəstə bunu çəkir və ona da hər bir qayğı göstərilirdi. Və film də çəkildi. Şükür Allah ki, uğurlu oldu və nə yaxşı oldu ki, filmin premyerasında, indiki Heydər Əliyev sarayında oldu bu premyera. Şahmar müəllim də səhnədə idi, filmi təqdim elədi. Ayağınızda alqışlandı, müəllim. Bilirsiniz, mən çox böyük həyəcan keçirdirdim. Şahmar müəllim özü də çox böyük həyəcanlıydıq ki, Əliyağa Vahid sevilən şairdir. Əliyağa Vahid bizim hörmətli alimimiz Rafael Hüseynovun sözü ilə desəm, 70 ilə yaxındır ki, yeganə şairdir ki, hər gün onun qəzəlləri radio dalalarında səslənir. Onun poeziyasından çox xanəndələr, musiqiçilər yetişib. Və bizim qorxumuz onda idi ki, birdən tutmasa bu nə ola bilər? 91-ci il ölkədə gərgin vəziyyət insanların beynində, şuurunda əsəb və birdən Əliyağa Vahidə layiq olmayan bir film çıxa bilər ortaya. Təqdimat oldu, mən çıxdım səhnədən, mən keçdim zala. Sarayda keçdim, zala qaranlıqda bir yerdə dayandım. Orada işləyən qız mənə yaxınlaşdı ki, bəs keçin, əyləşin, dedim, oturmayacaq. Qız təkidlə 2 dəfə, 3 dəfə keçin, dedim, yox, mən getməyəcəm, onda çıxın bayra. O mən, görün bax qız, çıxın bayra, film başladı. Dedim, bax, orada oynayan mənəm.
qız dayandı, stol gətirdi, qoydu. Başladı, filmin əvvəli heykəlin fırlanmağı inandı. Və heykəl üstündə rəhmətli bizim Nizami Rəmzi idi, Kəbir Azəri idi. Bunlar meyxana deyirlər. Və meyxana başladı, 2 dəqiqədən sonra zaldan alqış getdi. Hə, film bax, onda tutdu. Və film boyu premyeraydı. Nə bilim, 20 dəfə, 30 dəfə, 40 dəfə salondan alqış gedirdi. Və salonda əyləşənlərin axı içində çoxu Əliyağa Vahidi görmüşdülər, tanıyan insanlar idilər. Və film qəbul olundu. Və mənim yadıma gəlir ki, o vaxt Bakıda 6 kinoteatr işləyirdi. Mənim yadıma gəlir ki, film Azərbaycan kinoteatrında başlayırdı, tutaq ki, 11-də. Artıq 12-də Vətəndə başlayırdı, Vətən kinoteatrında. Toys birinci yaofları, birinci plonkalar burada başlanırdı, qutarırdı, göndərirdilər ora. Və təsəvvür edin ki, 6 kinoteatr belə işləyirdi. İçində Bakı kinoteatrı olmaq, Nizami kinoteatrı olmaq. Bilirəm ki, gündə 3 dəfə, hətta 40 gün ərzində deyirsən. Və inanın ki, 40 gündən sonra məni və Şahmar müəllimi dəvət elədilər. Bunlar kinoteatrların direktorları idi. Bizi sadəcə dəvət elədilər, süfrə açmışdılar böyük. Və orada hamısı bir ağızdan dedi ki, bu film kimi pul gətirən film olmayıb ələyin, deyəcəm. Və ondan sonra filmin nümayişləri getdi. Və bir ildən sonra Daşkənddə keçirilən Afrika, Asiya, Latın Amerikası kino festivalında Azərbaycandan bu film göndərildi. Buradan göndərildi ora nümayiş olunmağa. Və elə oldu ki, filmi göndərmişdilər. Festival başlayana qədər baxılıraq. Və festival başlayanda mən getdim. Mən idim, Oxtamir Qasımov idi, rəhmətli ki, Rafiq Hüseynov var, diktorumuz orada idi. İlham Babayev idi, Nizami kinoteatrın direktoru və İbrahim Bey Rüstəm. Və elə oldu ki, gəldim, bunların hərəsinin öz işi vardı. Bunlar festivallə bağlı getməmişdilər. İbrahim Bey getmişdi festivallə bağlı, bir də Oxtamir Qasımov. Oxtamir Qasımov da Azərkina videonun müdürü idi, öz işlərlə məşğuldu. Təbii ki, mən özüm gedib maraqlanmalı idim, kinonun aqibəti idim. Və mən gəldim, öyrəndim, haradadır bu. Rüstəm Sagadullayev var, aktor, çox böyük hörmətim var ona. Boydu Tadnistriki. Döyüşə yalnız... Qocalar gəlir. Həmin filmdə Rüstəm oynuyor Özbək obrazını. Mən dedim, Rüstəm, haradadır bu? Apardı məni kinoteatra. Ki, haradakı baxırlar, jüri baxır filmlərə. Mən içəri keçəndə buraxmadılar məni. Ki, yox, baxış gedir içəridə. Gözlədim 1 saat, yarım saat, 2 saat. Rüstəm dedi yarım məndən. Haçandan haçana çıxanda bunlar, mən yaxınlaşdım. 7-8 nəfər adam idi. Müsiflərdilər bunlar. Ki, salam, salam, bunlar keçəndə dedim mən üzrəm. Mən Azərbaycan delegatsiyasıyam, nümayəndəsiyam. Falan filmdə çəkilən aktyoram, rejissor rəhmətə gedinə, mən gəlmişəm bura. Onlar qayıtlar ki, biz baxmamışıq filmə, film bizə get çatıb. Mən deyim, yox, əlimdə məktub var və bizim film vaxtında gəlib çatıb bura. Biz filmə baxmayacaq, vaxtında baxaydıq, çünki sizdən başqa da filmlər var. Mən gördüm ki, bunların içində biri çox belə yuxarıdan aşağı danışır. Mən qaydım, akak vas, znati, kto bu takoy? Dedi, ya prezidator juri. Və at familiyasını dedi, erməni idi. Bəli. Mən orada qayıtdım, no vse yasna. Axı bu dünya festivalıdır. Dünya festivalında belədir ki, nümayəndələri bu məclisə aparırlar, bu məclisə, o görüşə, bu görüşə. Və o andan başlayaraq, mən telekanallar müsahibə alırdılar, boynunda vizitkan vardı. Və mən deyirdim ki, bura ETA ne internasional ne festival. ETA nasional ne festival. Futuruk sümge sudarsbi. Gze vazgavlayet Armenin. Hemen günü alem qatışdı bir-bir. Mən bunu ilk dəfə burada deyirəm. Buna şahid İlham Babayev sağdır. Mən ilk dəfə bu sözü burada deyirəm. Alem qatışdı bir-birinə. Yaxınlaşdılar mənə də, bilmədim kimlərdilər, nədilər. Və siz belə şey demişsiniz, canlı efirə gittim, böyəli. Demişəm və yenə deyirəm.
çektiler beni kenara. Yok gerek demeyeydi, üstüm yok, öyle deyil. Ziyanım. Türk dövlətində bir Türk tapılmadı ki, bu festivala sədri eləsin. Ve indiki vəziyyətdə bilirsiniz ki, biz ermənilərin düşmənik. Erməni sizcə koyacak mı ki bizim film nümayiş olmasın, ona baxılsın. Vəziyyət şişmişdi ve en yuxarılarda bu dövlətlərindən bunların əmir gelmişti ki filme baxılsın. Ve filme giriş saat 2'de konkursdan kənar oturdular, özüm oturdum zalda. Baxdılar, bitirdiler. Bitirəndən sonra mən qayıtdım, hə, spir, možda et vam nipan ravica. Ola bilər, bəyənməyəsiniz. Ama baxmalıydınız. Gəldi, festival bitir. 10-12 gün idi. Türkiye'den de Bulut Arazoğlu'ydu, onların məşhur aktörüydü. Tamaşaçılarımız onu Medalyon filminden tanıyır. Sözen Aksu ile Sərçəcikdə oynamışdı başrolu. Bu da mənləndi, bu da qızışıb. Ki, bu ne deməkdir? Ve geldi bağlanış. Dəvətnamə geldi ki, bağlanışla iştirak edəcəksin. Mən gelmeyeceğim. Qasinçadaydım. O vaxt Qasinçada yerlərdə, indi oradaydım. Yenə bu Rüstəm geldi, məni götürdü, oturdu maşına. Elə Qasinça paltarımda. Gətirdi, saldı məni zala. Başlanıb. Mükafatlar verilir. Mən oturmuşam pis vəziyyət. Və gəldi çıxdı 6-cı, 7-ci qatlar. Baş mükafatlardan biri verilir. Qəzərxan Azərbaycan. Mən çıxdım səhniyə, nə bilim, hədiyələr, zatlar, o mükafatlar. Sonra hamısını gətirdim Şahmar müəllimin evinə verdi. Mənə çox pis gəlmişdi. Mənə çox pis toxunmuşdu ki, siz yenə təkrar edin. Bir adam tapmadınız festivalınıza qoymağa, erməni olmalıydı burada. Və nə yaxşı ki, nə yaxşı ki, haqq edərək öz yerini tapdı. Sonra Qəzərxan artıq getdi. İndi şükür Allah ki, Qəzərxan öz şəxsiyyət vəsiqəsini, pasportunu alıb və yaşayır özü üçün. 32-33 yaşı var artıq film. Lohman, mən istərdim siz çəkiliş prosesindən danışasınız. Mən bilirəm ki, çox çətinliklər çəkmişsiniz. Filmdən sonra da, filmin çəkilişləri vaxtı da, biraz bizə o pərdə arxası məqamlardan danışın. Film çəkiləndə burada insanlar vardı ki, böyük-böyük yerlərdə və bu insanlar deyə bilən söz sahibləri idilər. Çox böyük təzyiqlər eləyirdilər ki, Əliyağa vaid kimdi ki onun haqqında kino çəkilməli? Çəkilməlidir filan kəs haqqında, filan kəs haqqında, filan kəs haqqında. Çox böyük təzyiqlər olurdu. Mənim özümə fiziki təzyiqlər olurdu kənarda ki, nəsə olsun, çəkilməsin bu film. Bax, belə xoşa gəlməz hallar olurdu. Çox xoşa gəlməz hallar olurdu. Çəkilişdə də olurdu, çəkiliş zamanı da olurdu. Bir də görürsən ki, o vaxt transfokator deyilən bir şey vardı, bu operatora aiddi. Günəşi ölçürdü, dərəcəsini zalıb kamera görə, plonkaya görə düz gəlməldi. İndi maşallah hər texnika var və telefon da kino çəkmək olur. Bir də görsən, çəkilişə gedəcəksən, transfokator da yox idi ki, taşıda bir dənə idi. O növbə ilə gözləyirdi ki, filmlər çəkilirdi, götürsün, istifadə eləsin bu növbə ilə. Hə, yoxdur, bizim bugün biz çəkirik, transfokator yoxdur. Axtarırlar, gedirdilər, kiminsə otağında, kimsə gizlədirdi bunu. Xoşa gəlin, indi ölüb gedib yamsa. Amma lazım deyildi də belə şeylər eləmək. Doğrudan lazım deyildi. Bizə həmişə mani olan nədir? Biz bir-birimizi bəyənməyib, bir-birimizə mani olmaqla məşğul. Ümumilikdə, ümumi işimiz qalır kənarda. Film çəkiləndə bütün bunlarla bərabər texniki işlər də olurdu ki, üzr istəyirəm, nə texniki işlər? Axı o vaxt kino, teatr, hökumət, sovet dağılıb, pul yoxdur. Bu da pulla çəkilir. Və Şahmar müəllimə olan hörmət, onun yaxşı dostları vardı. Bu adamlar vəzifədə idilər, icra başçısı idilər, ya başqa bankda idilər. Bunlar Şahmar müəllimə eləyirdilər. Çox böyük dərəcədə olmurdu, amma filmi çəkmək olardı. Və film, bax, belə çətinliklərlə gəlib çıxdı orduya. Filmdə həddindən çox aktyor var. Bu aktyorları da üzüm qoşmaq, çəkiliş gününə, eyni vaxtda hamının gəlməyi, hamının hazırlığı. Yenə deyirəm, bir var ki, filan şair haqqında bir film çəkilir.
Bu yaşayıb 5 əsr, 6 əsr əvvəl. Ha, o da məsələn uydurmaq olur. Axı Əliyə Vahidi görənlər var. Bu faktlara yaxın olmalı. O vaxt plonka aşkarlanırdı ölkədən kənarda falan da gedirdi. Axı çəkəndə bilmirdin axı o plonkada bırak var ya yoxdur. Nə çıxacaq ortaya bilinmirdi axı. Gedib aşkar 3 aydan sonra material gəlirdi. Baxırdın ki, burada bu var, təzdən bu çəkilirdi, təzdən bu çəkilirdi, təzdən bu çəkilirdi. Bax belə. Bir də əvvəllər indi çox bu halla rastlaşırdıq. Əsas aktyorları başqa səs aktyorları səsləndirirdi. Sizi də Fəxrəddin Mənafov səsləndirmişdi. Niyə bu baş verdi? Niyə öz səsiniz qalmadı? Mən deyim. Mənim danışığım biraz təmiz danışıqdır. Yəni mənim danışığımda ləhcə, məhəlli dialekt yoxdur. Mən biraz ədəbi. Bəli. Amma Əliyə Vahidin xarakterini vermək lazım idi axı. Həmən görüntüdə oynamışam onu. Şaman müəllim məni də yoxladı özümü yazın. Mən eləyə bilmədim bunu. Mən bacarmadım. Hə bir neçə aktyor heç kim bacarmadı. Manafov elədi. Sağ olsun, var olsun. Manafov da həmişə deyirəm, dostum da əzizimdir. Və filmin uğrunda Manafovun səsinin, Manafovun özünün çox böyük xidməti var. Çox böyük xidməti var. Mən bunu danmaram, dana da bilmərəm, çünki Manafov məni döyə bilər. Küçədə döyər. Yox, Manafovun böyük əziyyəti oldu və sonra gəlib məni döymək dərəcəsinə çatırdı o. Bu nədir? Sən kino aktyor deyilsən, orada elə şeylər var ki, onu demək olmaz, xırda səslər çıxartmısan, mən səni yaza bilmirəm, falan eləyə bilmirəm. Amma sağ olsun, elədir. Loğma müəllim, biraz danışdıq Şahmar müəllimlə, amma istərdim böyük kino xadimimiz Şahmar Ələkbərovdan biraz danışasız. Siz onunla iki filmdə çalışmışsınız, Qəzəl Xan və Sahirsiz Gecə. Şahmar müəllimi dinləyicilərimizə çəkiliş meydançasına necə təsvir edərdiniz? Mən deyim, biz Şamaxıda Qəzəl Xan filmini çəkəndə, Pirquluda, təxminən ay yarım orada olduq biz. Xəstə idi bu adam və bir gün bunun halı çox pis oldu. Bir ağzında pis xəstəlikdən idi bunda. Halı çox pis oldu. Və bu yay vaxtıdır. Pirquluda o vaxt insanlar istirahat edirlər. Nə bilim, min nəfər, kimi də kateclərdə falanlarda, avqust ayıdır. İstirahat edirlər. Və Şahmar mənim də kateci, lap yuxarıda idi. Pirquluya girişdə idi. Təbii ki, həkim zat çağırıldı, həkimlər gəldilər. Orada səs yayıldı ki, Şahmar Rəkbərov yaxşı deyil. Siz təsəvvür edin ki, orada olan bütün insanlar yığıldılar həmin o kateçin ətrafına və gözləyirlər. İçəridə mən idim və filmin ikinci rejissoru Elman Dadaşov idi. Həkimlər falan. İynə zat vırdılar, elədilər, gözlədilər, getmədilər heç yana, normallaşdı, bir iki saat çəkdi. Və biz çıxanda ətrafdakılar hamı durdu. Ki, nə oldu? Həkimlər dedilər ki, yaxşıdır, hər şey yaxşı olacaq. Və o adamlar hamı başladı əl çalmağa. Ki, qaytardınız bizə Şahmarı. Bax, Şahmar Rəkbərov belə sevilən adam. Belə sevilən adam. Nə vaxt gedirdim evlərinə. Testə çağırdı, hər həftə elə. Açsan, 90 dəxli yoxdur. Xanımı, Kamilə xanım, Allah canı sağırsın. Onun iş dəxli yox idi. Sən açsan, 90 idi. Yiyəcəksən, qutardın, gedir. Başqa bir kim. Onu yiyəcəksən, bunu yiyəcəksən. Və nə vaxt gedirdim bunun evinə? Şahmar müəllim, evində kimsə var. Sənət adamı var, jurnalist var. Mütləq kimsə var. Ələkbərov Şahmar, 20 yanvar, bax indi yaxınlaşır. 20 yanvar, onların evinin qabağında olmuşdu. Üçüncü mərtəbədə yaşayırlar, evlərinin qabağında idi hadisə. O hadisə momentində Şahmar oradan qaçmışdı küçəyə. O cavan uşaqları, biraz canı da vardı. Götürüb oradan çəkmişdi. Onlar görmüşdülər Şahmar da atqaz edə bilməmişdilər buna. Salmışdı evin içinə. 8 uşağı. Bəlkə də ora gedəcəkdilər tankın altında. Şahmar belə Şahmar idi. Ümumiyyətlə, danışdıqca elə gözəl hər şeyi izah edirsiniz ki, insan onu hiss edir.
Ama benim. Ve on diyeyim ki son anına kadar da yanında oldum ben, olmalıydım da. Hanımıydı, güzel kızlarıydı, ekiz kızları, kürekenler, kudalar ve senet damlarından bir de demeye istiyordu görsün ve ben de her gün yanındaydım. Son nefesinde el elimde aldı. Allah rahmet eylesin. Onu yad eledik. Ben isterdim Sahilsiz Gece filminden biraz danışaq. Sahilsiz Gece. Elçin Mərlimin, xalq yazısı Elçin Mərlimin Toyuğun Diri Qalması povest əsasındadır. Və Şahmar Mərlim bunu çox material olmuşdu, bunu tutmuşdu. Və başlamışdı sənarini işləməyə Elçindən biriydi. Və sonra gəldi filmin çəkilişi. Filmin çəkilişində baş rola istəyirdi Azərbaycandan bir aktrisa vardı, onu çəksin, nəsə ondan alınmadı. Və Özbəkistandan çağırdılar, ya Türkmenistandan aktrisanı. İndi yadımda deyil, mən Özbəkistandan, ya Türkmenistanıydı. Mən çünki o aktrisadan görüşdüm ya Türkmenistanda, sonra oran xalq artistiydi, ya Özbəkistanda, bu yadıma gəlmir. Söhbət o filmdə ondan gedirdi ki, konkret olaraq ondan gedirdi ki, 30-cu illər repressiya dövründə bütün böyük siyasəti burada yeridib, ölkənin ziyalılarında, aydın insanlarında aradan götürmək, o birilərin xalqın içində qorxu yaratmaq, hiddət yaratmaq ki, Sovetə qarşı durmaq olmaz. Nökər olmalısan, qul olmalısan. Və Azərbaycan qadınları ki, ataları, qardaşları aparılıb sürgünlərə, o qadınları pis yollara çəkmək. Və filmdə də o göstərilir. Və qadınlarımızı pis yollara çəkən də konkret göstərir orada. Erməni obrazıdır da. Budur. Film bunun üzərində qurulur. Sadəcə Moskvanın siyasəti olaraq filmi bizim həssas vaxtımızda göstərdilər. Həssas vaxtda göstərdilər. Moskvadan. İllər boyu gözəl filmlərimiz olub ki, onları nümayiş eləmir deyə Moskva. İllər boyu o yandan bu yana uzaq sahillərdədən tutmuş, Nəsimidən tutmuş, Ocaq 10 filmlərindən tutmuş, ya digər. Onlar eləmirlər. Amma bunu göstərdilər. Və həmin gecə burada aləm dəydi bir-birinə. Mənim yadımdadır. Kinosiyon həyətində, Ələfərovun evinin qabağında yığıb töhmüşdülər elə adamları ki, təşkil etmişdilər də burada böyük işlər görürdü də Sovet cəmiyyəti. Və ona qarşı, onu çox pis təsir eləmişdi. Çox pis təsir eləmişdi. Çox böyük zərbə olmuşdu Şahmar. Deyir, yəni mən axı başqa şey çəkmişəm. Və o bilirdi ki, burada kimlər ona qarşı bunu eləmişdilər. Eləyənlərin də bir neçəsi kinostudiyanın öz işçiləri idilər. İndi adlarını çəkməyəcəm, təbii ki. Sənət damlarıydı. Bu da rəhmətə getdi, siz də rəhmətə getdiniz. Amma əsər qaldı da. Əsər qaldı. Və ona bir də baxanda, bugünkü gözləm biz görürük ki, gör bu ermənilər nə oyunlardan çıxıblar ya burada. Xalxın gül kimi balılarına aparmayınlar. Və mən orada kiçik bir rola çəkildim. Həmin o aparılan kişi var, Faydol Çəbir, və kiçik bir rol edir belə. İkindən, üçdən sözüm var. Qala kəndində çəkirdik. Elə Qəzəlxan da orada yarandı. Həyəm, elə belə ona yaxın bir qrim eləmişlər. Mənə elə orada qışqırdı ki, Loğman, sən böyük yaxlıyorsan. Loğman, sən böyük. Çəkiliş qutağıdı. 08 maşını vardı, qırmızı rəydə. Oturdu mənim maşını. Atım sən evə. Mən onda Bakıxanada yaşayayım. Yolda qayıt ki, 8-də olarsan ki, nasıl dedim. Demək ki, yetdiyi qalbi. Görev yerdə görəydi. Nədir ki, bəs belə-belə. Əli qaba ayda oynayacaqsın, yazacağım. Mən onda qayıtım ki, oynayacağım. Hə, oynayaram. Üstündən 2-3 gün keçdi, ayıldım mən. Ki, bunu oynamaq. Mən oynayamayam bunu. Və film başladı. Maraqlı cəhət nədir, indi gülməli yerlədi ama. O vaxt Şahmara, yəni o vaxt filmlər çox çəkilirdi. Otaq verilmişdi, Balıkino Stüdyanın otaqlarından biriydi. Gülbəniz Əzimzadənin bir yerdə otururdular. Bir otaqdaydılar, çünki yox idi, filmlər maşallah işləyirdi. Maraqlı idi ki, mən
Ben geri dönüyorsa otururdum. Otağın kapısı açılırdı. Aktörün biri keçir. Dəqiq buğunu el eləyib. Saçını el eləyib. Salam şahlan mənim. Çox aktörlər. Əliyağa vahid olmuşdular ki, bunları çəksinlər. Axırda qaydım. Radyoda bu dedi ki, ssenarini mən yazmışam Loğman Kərimova görə. Ben onu çəkəcəm. Məsələn. Bunun evinə gəlib gedirdilər. Aktörlər. Ki, mən çəkilim, biz qardaşıq, məni çək. Şaban xarakterli adam idi. Budur, budur, tutadıq. Loğman mənim, bəs niyə az çəkildiniz, ümumiyyətlə? Az göründüz ekranda. Axı, özünüzə məxsus bir xarizmanız var. Ekranda mimikalarınız fərqlidir. Niyə az göründüz? Mən ilk dəfə çəkildim 23 yaşında Lenfilm kinostudiyasında. Burada məni görmədilər. Baxmayaraq, 10-12 yaşında mən kinostudiyadaydım elə. Dərsə getmirdim. Kaçırdım. Bura həyətində fırlanırdım, nə bilim, dublajda kiçik-kiçik şeylər yazdım. Burada məni görmədilər. Lenfilm apardı məni çəkdi. 41-45 müharibəsi haqqında bədii film idi. Barıt. Təxminən il yarım mən. O filmdə çəkildim. Orada paralel olaraq məni çəkdilər Zimniyə Vişni filmində. Amma elə oldu ki, sonra kəsdilər, doğradılar. 2-3 dənə keçidim qalıb orada. Sözüm onda yox. Ondan sonra elə bir bura gələndə artıq 85 idi deyəsən, məni çəkdi Davjenka. Amerika rejissoru idi, gəldi, tapdılar. Başım burada çəkilişlər oldu. Sonra 86'da məni çəkdi Fərhad Yusifov. İndi Amerikada yaşayır, prodüsördür, kinoda işləyir. Fərhad Yusifov, tamaşaçılarımız tanıyır onu. Dədə Qorqud filmində Turalı oynayan. Sonra Müslüm Ağımayev haqqında filmdə də oynayırdı. Fərhad məni çəkdi filmə. Aşkarsızlıq şəraitində. Belə bir film var. Getmək peş yandı. YouTube kanalındadır. Dedik, dedim. Bu haradansa məni görmüşdü. Elə kinosidə məni görüşdürdülər. Maşallah, Fərhad da boybuxunlu çox belə, Allah saxlasın. Çox qəşəng bir oğlan Fərhad. Qayıt ki, mən sən çəkəcəm. Və çağırdı. Bu Montin tərəfdə, yanılır haraydı. 2 gün məni çəkdi o. Dedi, əvvəldə mənə qayıt ki, mən səni ona görə çəkirəm ki, sən oynamırsan ekranda heç nə. Mətnləri verdilər, mən çəkildim, gitti. 86'da o çəkildi. Artıq 87'dən sonra 88 gəldi, çəkildi. Yefim Abramov, bizim dostumuz var, rejissor. O çəkdi Lətifə filmini. Orada mənə lalkar obrazım verdi. Onda deyim ki, film çəkildi 19 gün, 19 gecəyə. Yəni 24 saat işlədik. Sonra gəldi sahilsiz gecə xırda bir şey oldu. Arada olmuşdu. Ara qarışdıran. Sonra nəsə. Mən sizin sualınıza cavab verəcəm. Təkliflər olurdu. Ya mən razılaşmırdım. Ya onlar deyirdilər ki, yox, belə, mən deyirdim, yox, mən istəmirəm. Səbəb ondan irəli gəlir ki, mən böyük aktör zat deyiləm, yox. Mən sadəcə razılaşıram o işə ki, sabah ekrana çıxanda mən utanmayım onunla. Mən bilim ki, mən burada nəsə, mən demirəm böyük rol, baş rol, yox, xırda bir şey olsun. Amma nəsə desin də. Yəni, o oynadığım epizodu çıxartsan, filmə pis təsir eləsin. İndi də çox olur. Tutaq ki, filmdən də çağırıblar neçə dəfə filmlərdən. Mən açığı mən getmirəm. Və bu dizilər, seriallar çəkildi. Mən getmirəm. İndi iki cavan rejissor var dostumuzdur. Elvin və Xəyyan. Bunlar mənim gənc dostlarımdır. Mən cavanlarımızı çox istəyirəm. Sevəcəm dərimizini. Hə, bunlar mən saqqızımı uğrayıb çəkdilər iki dənə üçün. Çox danışmadım. Yaxşı danışdınız, baba mənim. Çox böyük zövq aldıq sizdən, söhbətdən. Bizə vaxtınızı, dəyərli vaxtınızı ayırdığınız üçün mən sizə dərin təşəkkürümü bildirirəm. Mən sizə təşəkkür edirəm. Allah sizə can sağlığı versin.
yaşayıp yaradasınız. Bizi de sevindirirsiniz. Çok sağ olun. Ben size minnettarım. Sinema Radyo, Sinema Radyo, Sinema Radyo.